nəqliyyat üzrə ekspert Elməddin Muradlı bizi xəttə gözləyir. Elməddin bəy, hər vaxtınız xeyir olsun. Salam, sabahınız xeyir. Biz bu mövzuda sizin fikrinizi almaq istəyirik. Piyada çəkilərinin vəziyyətinə kimlər cavabdeh olmalıdır? Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi bunu Bakı Nəqliyyat Agentliyinin üzərinə atır. Bakı Nəqliyyat Agentliyi deyir ki, digər qurum cavabdehdir. Əslində bu işi kim görməlidir? Əslində bu işi Bakı Nəqliyyat Agentliyi görür və Bakı Nəqliyyat Agentliyinin layihəsi əsasında icraçı Azərbaycan Dövlət Avtomobil Yolları Agentliyi olur. Çünki Bakı Nəqliyyat Agentliyinin o qədər maddi texniki bazası yoxdur. Bax, burada bir ziddiyyət yaranır, boşluq yaranır ki, bu işləri görə biləcək qurum Bakı Nəqliyyat Agentliyidir, amma onun da belə deyək də, avadanlıqları yoxdur, layihəni təsdiqləyir və icrası üçün Dövlət Agentliyinə yönləndirir. Agentlik də bu formada onu çəkir. Standartlar pozulmaq şərti ilə və s. və ilaxır nöqsanlar nə qədər deysəniz var. Ona görə standartı nəzər almaq lazımdır, beynəlxalq təcrübəni nəzər almaq lazımdır və bu əsasda iş görməlidir. Çox təəssüflər olsun, bizdə səkilərlə bağlı çox ciddi problem var. Səkilər hündürdür, üstəlik gətirib orada bəzilərində tumbalar qoyurlar, təhlükəsizlik üçündür, bunu alqışlayıb. Bəzisində var, bəzisində yoxdur. Təhlükəli yerlərdə quraşdırırlar, qəza riski olur, avtomobil qəzaya düşüb. Səkiyə çıxa bilər, səkidə gedən piyadaları vura bilər. Bunun qarşısını almaq üçün bu işləri görürlər. Amma səkilərlə bağlı standartı qorumaq lazımdır. Bəzi yerlərdə hündür, bəzi yerlərdə alçaq. Bu belə olmamalıdır. Elməddin bəy, ən böyük problemlərdən biri də səkilərin zəbt olunmasıdır. Səkilər zəbt olunmasa, qazılıb o cürdə saxlanılmasa, piyadaların avtomobil yoluna çıxması hallarına son qoyular mı? Necə düşünürsünüz? Bilirsiniz, burada səkilərin zəbt edilməsi heç arzu olunan bir şey deyil. Sadəcə olaraq, bu insanlar üçün də avtomobili park etmək üçün normal şərait yaratılmalıdır. Ki, səkilərdə parklanmanın qarşısını almaq üçün, başa düşdük, bu bardırları quraşdırırlar, hündür qoyurlar ki, maşınlara çıxmasın. Maşın çıxanda da hündür maşınlara da çıxırsa, orada gətirib tumba bastırırlar ki, ümumiyyətlə, artıq oraya maşın çıxa bilməsin. O zaman bəs orada yaşayanlar, işləyənlər harada maşın saxlamalıdır. Bax, bu sualın da cavabı elə həmin qurumlardadır. Əslən zəncir var idi yəni. Onlar yolu biraz qısa gedirlər. Yəni, ancaq qadağan eləməyə bacarırlar. Amma şərait yaratmaqdan danışanda deyirlər ki, yoxdur, yer yoxdur, binalar imkan vermir və s. və ilə. Yəni, belə deyək də, bu qurumlar arasında koordinasiya olmadığına görə, bir-birin ciddinə işlər gördüyünə görə, axıda belə bir vəziyyət gəlir çıxır ortalığa. Aydındır. Bəs problemdən çıxış yolu nədir? Səkilərin normal qurulmasına və normal vəziyyətdə saxlanılmasına necə nail olaq biz? Beynəlxalq normalar var və yerli qanunlarımız da işləyir. Ona əsasən iş görmək lazımdır. Kiminsə fərdi yanaşması, öz zövqünü işə salması bu normal hal deyil. Yəni, bir rəhbər gəlir, qaldırır, qoyur 40 sandır. Biri gəlir, deyir, yox, bunu biraz azaltmaq lazımdır. Bax, belə olmalı deyil də, yəni, norma varsa bu normaya uyğun hərəkət eləmək lazımdır. Və hər yerdə bu belə olmalıdır. Bilirsiniz, müxtəlif tenderlər keçirilir, müxtəlif şirkətlərə yol çəkmək üçün imkanlar yaradılır və əksər işləri də Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi görür. Eyni zamanda Bakı Şəhər İcra Hakimiyyəti də görür. Hərəsi bir norma üzərində işləyir. Bax, bu belə olmamalıdır. Mən yenə də o fikrimdə qalıram ki, nəqliyyat sistemi vahid bir mərkəzdə cəmləşməlidir. A təşkilatı, B təşkilatı, C təşkilatı olmamalıdır. Olur, onda da belə problemlər yaranır. Təşəkkür edirik Elməddin bəy, ətraflı məlumatınıza görə.